Fövqəladə Hallar Nazirliyi tərəfindən Bakı Dövlət Sirki ilə bağlı müəyyən haqlı iradlar irəli sürülüb. Report xəbər verir ki, bunu jurnalistlərə açıqlamasında Mədəniyyət Naziri Əbülfəz Qarayev deyib. Nazir Bakı Dövlət Sirkinin bağlanmasını istəmədiyini bildirib. Çünki şəhərdə mütləq belə bir müəssisə olmalıdır. Sirk 40 ilə yaxındır ki, əsaslı təmir olunmadan fəaliyyət göstərir. Hesab edirəm ki, müvəqqəti olsa da təhlükəsizliklə bağlı olan ölçüləri götürməliyik. Artıq bunların yarısını etmişik. Ümidvaram ki, bu mövsümdə sirk öz işini davam etdirə bilər. Amma bu məsələ gələcəkdə mütləq baxılmalıdır. Əbülfəz Qarayev qeyd edib.